Yol ibret olup bize, herkesi heyran eledi. Ehsen şehid mübarize, düşmanı viran eledi. Ehsen düşür daim sene, yetiştin arzu kamına, xidmətinlə sən vətənə çatdın şəhid məqamına. Sən əl çatmaz zirvədəsən, sən əl çatmaz zirvədəsən, şəhid adın daşıyırsan, şəhid adlı rütbədəsən, qəlbimizdə yaşayırsan. Şəhidlər ölməzdir əlbət, bu Qur'anın ayəsidir. Məkanları bağı cənnət, ruzi cənnət meyvəsidir. Şəhidlərimiz ölmədisə, sağdır mübariz qardaşım. Şəhidlik bir zirvədirsə, dağdır mübariz qardaşım. Şəhidlik bir zirvədirsə, dağdır mübariz qardaşım. Allah sizə şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə də Allahdan şəfaət eləyir. Əmrə, təşəkkür bildirəm əzizim. Bax, belə vətənpərvər mahallar, şeirlər oxuyanda və yax Həyat xanım oxudu, abu hava bir başqa sürüydü. Amma bu, sənin bu şeirin istər-istəməz bizi düşündürdü. Allah bütün şəhidlərimizə qəni-qəni rəhmət eləsin. Onların ruhu qarşısında hər birimiz baş əyirik və ömrümüzün sonuna qədər biz onlara borçluyuq. Təşəkkür əzizim.